Dəyərli dostlar, xoş gördük sizləri. Hər vaxtınız xeyirli olsun. Xırdalan şəhərinin mərkəzindən salamlayıram sizi. Yerləşmə yeri Xırdalan şəhərinin Humanitar İqtisadi Kollecdən aşağı küçədə yerləşir. 5 daş kürsüdə əşyalı, 2 otaqlı, kupçalı həyət evimiz satışa çıxarılıb. Bura onun giriş hissəsidir. Mətbəx bu hissədə qoyulub. Bax burada da görürsünüz 5 daş kürsüdədir. Yerləşmə yeri Xırdalan şəhəri Texnikum Kollec var. Humanitar İqtisadi Kollecdən aşağı küçədə. Əla bir yerdədir yerləşmə yeri. Yaxınlığında mağazinlər, marşrut yaxınlığında dayanır. Marketlər yaxınlığındadır. Bax bura onun sanitar qoşağıdır. Bura yataq otağıdır. Sənədi nədir? Kupçadır. Kupçalı, əşyalı, bütün əşyalar qalır. Nə görürsünüz? Burada qalacaq. Yəni heç bir şey götürülmür. Televizor nə qədər hamısı burada qalacaq. İki otaqlıdır. Qiymət. Qiymət 40 min manata kupçalı, iki otaqlı Xırdalan şəhərində. Kanalımıza abunə olun. Videonu bəyənin. Sağ olun, minnətdaram izlədiyiniz üçün. Bu ev barədə kimin nə sualı varsa bizim əlaqə nömrəmiz olacaq səhifədə. Bizlə əlaqə saxlasın. Əlavə də əlimizdə evlər var. Bizlə əlaqə saxlayın. Gəlin, baxın. Allah alana da satana da xeyir versin. Sağ olun, minnətdaram izlədiyiniz üçün.